Siz bilirsiniz ki ben senaryo yazmamın büyük ustasıyım. Ama bu defa senaryo ben yazmıram, halkımız yazar. Ne diyebilirim? Olabilir ki ben gelen kimi beni hapsedesinler. Bu bir senaryo. Sonra olabilir ki ben qeydiyyatdan keçmeyeyim. Yani süni yollardan beni qeydiyyatdan keçirmesinler. Bu ikinci senaryo. Üçüncü senaryi qeydiyyatdan keçsəm, deməli seçkidir. Seçkinin də nəticəsi xalqımızdan asılıdır. Və mən ümid varam ki, daha doğrusu əminəm ki, bir seçkini udacaq. Amma çox güman var ki, 20 ildir necə baş verib, indi də iqtidar bu seçkilərin nəticəsini saxtalaşdıracaq. Və bunun yolu keçmək lazımdır ki, bu saxtakarlıq deməli bu dəfə həyata keçirilməsin. Deməli 3-4 ssenari var və hansı hərəsinə də hazır olmaq lazımdır. Xeyr, bu barədə bizim söhbətlərimiz olmayıb. Amma hər halda bunu Milli Şura həll edəcək. Mən özüm bu məsələyəti öz üstümə götürə bilmərəm və oturub götür-qoy eləyib bu deməli vəzifəyə ağıllı, təcrübəli çalışacaq ki, cavan bir adam gəlsin. Amma mənə elə gəlir ki, lap o da çətin problem deyil, çünki indi çox böyük miqdarda vəsait oğurlanır. Hələ o oğurluğun yolu bağlasaq, bu pul çatar xalqın firavan yaşamağına da və krizisi böhtəndən deməli yan keçməyir.